İkinci Qarabağ müharibəsi Azərbaycanın hərb tarixinə şanlı səhifələrlə yazıldı. Ordumuz bu ölüm-dirim savaşında böyük hünər və səriştə nümayiş etdirdi. Torpaqlarımızın işğaldan azad olunması uğrunda əskər və zabitlərimiz misilsiz qəhrəmanlıqlar göstərdilər. Bir çox igidlərimizin adları xalqın dilinin əzbərinə çevrildi. Onların arasında Ləzgi Qartalı ləqəbi ilə məşhur olan Polkovnik Tehran Mənsimovun da adı var. 1972-ci ildə Qusar rayonunun Düstahid kəndində anadan olan Tehran Mənsimov 1989-cu ildə orta məktəbi bitirdiyidən bir il sonra Sovet İttifaqı zamanında ordu sıralarında xidmətə başlayıb. 1992-ci ildə xidməti başa vursa da, 1-ci Qarabağ müharibəsi başlandığına görə könüllü olaraq Azərbaycan Silahlı Qüvvələrində xidmətə başlayıb. Füzuli rayonunun Qaçar kəndində yüksəkliyin əldə saxlanılmasından sonra artıq kollektiv içərisində rəğbət qazanır. Sonra briqada komandiri zabit olmağı təklif eləyir və beləliklə 1992-ci ilin fevral ayında Bakı Birləşmiş Zabitlər Məktəbində kəşfiyyat kursları başlayır. Bir il sonra 354 nəfər arasında birincisi olduğuna görə leytinant rütbəsi ilə təltif olunur və yenidən Füzuli bölgəsinə yola düşür. 1994-cü il Horadis istiqamətində uğurlu əməliyyat aparılmış, hansı ki, həmin dövrdə ulu öndərimiz xalqın tələbi ilə yenidən siyasi hakimiyyətə qayıtmışdı. 22 kənd, Horadis qəsəbəsi uğurla müdafiə olunmuşdu. Bu uğurlu əməliyyatda iştirak eləyən 160 nəfərdən biri də Tehran Mənsimov idi. Artıq baş leytinant kimi o əməliyyatdan sonra tabor komandirini əvəz eləyirdi. Ulu Öndər qəhrəman taborla görüşməyə gəlir. Görüş zamanı Ulu Öndər çox səmimi şəkildə, şəxsi heyətin hər bir üzvü ilə söhbət eləyir, zarafatlaşır. Növbə Tehran Mənsimova çatanda isə Heydər Əliyev rütbən nədir deyə soruşur. Cavabında baş leytinant olduğunu eşidəndə bugündən kapitansan deyə Ulu Öndər söylüyür. Sonralar Tehran Mənsimov etiraf eləyir ki, mənim uğurlu hərbi yolum məhz Ulu Öndərin adı ilə bağlıdır. Həmin vaxt Ulu Öndərin fikirləri, dəyərli sözləri, eyni zamanda həmin günkü hadisə ona xidmət etmək üçün əlavə stimul verir. Tehran Mənsimov 24 avqust 2011-ci ildə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Hərbi Akademiyasına daxil olur və 26 iyun 2013-cü ildə həmin akademiyanı fərqlənmə ilə birinci olaraq bitirir. Tağım komandirliyindən briqada komandirliyinə kimi Qarabağ bölgəsində xidmət edir. 4 iyul 2013-cü ildən Naxçıvan Əlahiddə Ümumqoşun ordusunda xidmətə başlayır və Şahbuz rayonunda hərbi hissənin komandiri olur. Tehran Mənsimov Naxçıvan Əlahiddə Ümumqoşun ordusunda peşəkar zabit və döyüşçü kimi özünü formalaşdırır. 2018-ci ilin may ayında Tehran Mənsimovun da sıralarında olduğu Əlahiddə Ümumqoşun ordusunun həyata keçirdiyi peşəkar əməliyyat nəticəsində Cünnüd kəndi daxil olmaqla yaxınlıqdakı Qızılqaya və Qaraqaya dağlarında mühüm hərbi strateji əhəmiyyətə malik yeni mövqelər, ümumilikdə isə 11 min hektara yaxın ərazi işğaldan azad olunur. 27 sentyabrda Azərbaycanın haqlı davası, 2-ci Qarabağ müharibəsi başlayır. Müharibədə Tehran Mənsimovun başçılıq etdiyi döyüşdə Naxçıvan xüsusi təyinatlıları da iştirak eləyirlər. Onlar Hadrut Füzuli Xocavənd, Hadrut Şuşa, Hadrut Xankəndi istiqamətlərinə bölünürlər. Birinə şəhidimiz Anar Əliyev, digərinə isə şəxsən Tehran Mənsimov rəhbərliyi eləyirdi. Əskərlərinin əksəriyyəti ilk dəfə döyüşə girməsinə baxmayaraq, puskunu yarıb verilən hər bir tapşırığı alnı açıq yerinə yetiriblər. Artıq istiqamət Şuşa idi. Şuşaya gedən yol açılmadığına görə orada mürəkkəb qızğın döyüşlər gedir. Düşmən bütün gücünü həmin əraziyə cəlb eləmişdi. Minalanmış sahələrdə canlı qüvvə və zaman itkisinə yol verməmək üçün Tehran Mənsimova yeni tapşırıq gəlir. Əlavə olaraq 3 briqada onun tabiçiliyinə verilir. Xüsusi təyinatlılara şərait yaratmaq üçün Daşaltı bölgəsini nəzarətə almalı, oradakı düşmən qüvvələrini məhv etməli idilər. O vaxta kimi isə xüsusi təyinatlılar Şuşaya girməli idilər. Onlar meşədən keçib Şuşaya girənə qədər döyüşüb düşməni öz üzərimizə çəkirlər və həmin gün şəhidlərimizin qanı bahasına hədəfə çatırlar və noyabrın 4-də Daşaltını işğaldan azad edirlər. Sonrakı günlərdə də düşmənin saysız əks hücumlarını dəf edirlər. Həmin döyüşlərdə Naxçıvan xüsusi təyinatları xüsusilə Anar Əliyev və Nihat Babayevi böyük qəhrəmanlıq göstərən Renat Şıxnəbiyev, Əli Kərimov və Elnur Şirinovun igidliyi gələcək nəsillərimiz üçün bir örnək olur.
ayın 7-si artıq Şuşuya şanlı bayrağı sancdıqdan sonra ilk azan oxunur. Oxunan azan səsi və dövlət himnimizi eşidən yaralılarımıza sanki yenidən həyat verildi. 44 günlük müharibə dünya hərb tarixində yeni bir döyüş taktikası olur. Batinkalarım çoxdan önce neçə gündür buralardayıq. Yaxşı da indi görək vəziyyətimizi yoxlayarıq. Sağ olsunlar. Olsunlar Güllə, Boraz, Tursat'ın arkasında neler çekirik. Sen de boynu vergirsen. Sözsüz ki, Mənsimovun 2. Qarabağ müharibəsində kazandığı uğurlarda, 1. Qarabağ müharibəsində kazandığı təcrübələrin böyük rolu var. Ali Başkomandanımız Cənab İlham Əliyevin göstərişiylə Tehran Mənsimov 2005-ci ildə igidliyə görə, 2017-ci ildə vətən uğrunda və 2020-ci ildə isə 2-ci Qarabağ müharibəsində Şuşanın azad olunmasına görə medalları və Azərbaycan bayrağı ordeni ilə təltif olunub. Tehran Mənsimov öz övladlarını da hər zaman vətənpərvər ruhda böyüdərək, onlara vətənin hər qarışı sənin qeyrətindir, deyir.